Salam dəyərli izləyicilərim, əziz dostlarım, hamınızı xoş gördük. Sizlər bugün Binə qəsəbəsində 326 nömrəli məktəbin düz yanında köməkçi asfalta 5-6 metrlik məsafədə bir dənə 3 sot da paket kubçalı. Paket kubçalı bir evlə təqdim edirəm sizə. Ev köhnəti tikilidir, yəni köhnəti tikiləni evdir. Maşın üçün girməyi yer buradan qoyula bilər. Yəni hal-hazırda ev yəsində bir dənə balaca karetka qapı da. Geniş bir həyəti var, qəşəng bir həyət var. Həyətdə da qırdaqlı tikimlər var, orada qaracı var. Yəni toyuq, lülü var, him var, belə bir şey. Və daxil olunub evə. Daxil olan kimi sağ tərəfdə mətbəx yerləşir. Alt, bura isə bu beton monolitdir. Və burada yerləşir bir qonaq otağı, geniş bir qonaq otağı. Burada bir dənə yataq otağı. Və burada da bir yataq otağı. Çək olanları yaxşı-yaxşı çək. Və ev belə deyək, orta remontdur, tam remontdur. Yuxarı mərtəbəsində də nəzərdə tutulub. Prosto eviyyəsinin imkan cəhətdən eləyə bilmir. Yəni, rüyar remontdur. Və burada isə yerləşir bir dənə otaq. Dəyərli izləyicilərim, evin qiyməti 50.000 manata satışa çıxarılıb. Reallıq olsa, cüzü də olsa, endirim var. Sənəddəki kupça, paket kupça, tam ipotekaya yararlı sənədi var. Bizi izlədiyiniz üçün, təşəkkürlər.